Mesela bu yetimle bağlı, bu sabuhuyla bağlı. Blogger kimlerdi o kırsalar bile, defter yığıp, defter koltuğu yığanlar. Onların bir adı, familiyası var ki, onları biz bile çıktığı deşiğe sokak. Ne bilmem, senin yakin ki haberin var, yoksa yok. Böyle de maraqlanabilirsin. Ben Ukrayna'dan yegane kanun okuyorum ki, 12 binden azı canını göndermişim Azerbaycan'a. 12 tane de bir cenaze göndermişim. Sen oradasan, sen oradasan Roma. Londra'da. Bu şehrin de hazineyim. Ben Fransa'da yaşamışam ama Hazırda'da da... Bilmem, bilmem. Sen kanunu uğru harada olubsan, sen orada mı növbe teriyipler? 2014'te. Yaxşı görüldü. Sen uğruları söylemirdin, hemen sen ya? Ben kulumu söylemişim, bari. Hadi sen kim... Ben de sesimi Nullah Fethullahiyip koyup oraya, sonra. Yok, kim koyup koyasın? Yok, ben sana görneğe göre zengin edeyim. Neye göre zengin edeyim, özü uğru kimi takdim edersin? Dene Roma'lı. Roma'lı galiba. Bildim, hemen Varavskoy'u geçer bilirim. Jurnalistim ama Varavskoy'u da bilirim. Sen uğru değilsin. Varavskoy'u geçer bilirsin, galiba yakışı değil. Sen orada uğru olursan, özün yanına nasıl batırırsın, sen uğrusan. Korktu. Öz adam kimi danıştı, niye uğru kimi özü takdim edersin? Yani uğru değilsin aksan. Sen kimsen, ben başa düşmedim. Ne zorlasan kimsen ki? Yoksa sen kimsen ki bana zengiriyorsan, ne başa düşmedim? Sen kimsen, sen zengiriyorsan yine ben kanunu uğruyum, kim, Roma, ne bileyim ne, onlar kimdi, tutak belir ya. Ne, bu ne yarar? Ben Mehmet Ali'yim, ne garipli kardeş? Ben senin için uşak uşak değilim. Hayır, olsun ne garipli? Ama ben sana... Sen derim, kimlerdin? Sen kimsen ki benden onu soruşsan, özde o formada soruşsan. Sen bende de... Ama ya... Olmada soruşmalı. Sen oğrusa, yine diyorsan kanunu oğru Roma. Sen ağlın öbürü jurnalistlere de gelir ki korktu payık, oğru zenciriyip. Sen oğrusan ha, sen orada oğru oldun. Ben sana oğru kim tanımdım. Sen Naxçıvan'da Şarur'dan evlenip sen. Ben sana şu örmet edeyim. Yani zencirli dene Mehmet Ali. Ne tanıyorsan, başa çıkmadım. Yo, tanıyorum ben yani, tanıyorum. Yoldaşı öldürdüler, acıdım ona. Pis olsun da oldu. Pis oldum. Onunla bağlı yazı verdim. Yani pis mələdən... Ha, mən vermişəm, mən bir eşlisəm, mən bir Azərbaycanlı qadın kimi onu acımışam, vermişəm. Yəni, başqa şey deyil ki, pis... Göndərərəm sənə, göndərərəm. Roma, gönlə deyirəm sənə, eşlisəm. Sən maraqlansan bu şeylə, çox düz eləyirsən. Eşlisəm, bir vətənpərvər kimi. Bə, bayaqlarla... Sən jurnalistsən deyirsən, Varaskoydan da maraqlanırsan. Yax, sənə düzəl bu vaxta qədər xəbərin yoxdur ki, Ukraynadan. A kardeş gönle deyirəm sənə, mən jurnalistəm, qulan ki, qanunu uğru Roma Şakinskidir, eşdirsən. Mən də sənə deyirəm ki, heç yəni mən səni izləyirəm də mən prosesləri, yəni sən uğru deyilsən. Hansı prosesi izləyirsən? Elə hamı. Onu qoyaq qırağa da, onu qoyaq qırağa. Bütün qazanan uğurların proqonu deyil, yəni ictimaiyyətə verilir. Onun qardaşı Namik. Mənim yanda kimisə söyləmə, səndən xahiş edirəm, eşdirsən? Sən demək quluya tərəf. Mən quluya da tərəf deyiləm, mən heç kimə tərəf deyiləm. Heç kimə tərəf deyiləm, mən sənə deyirəm ki, sənə... Sən o iki versəm də eşdirsən mən, deyirsən ki, burdandı, frandı, şarur belə. İki versəm də dala durmadım, ama nə qədər də gəlir. İndi gönlə deyirəm, nə Roma, səni mən... Bəziləri o Naxçıvanlı seyir kimi, nə bizim o sədər əhli, nə bilim o Murat kimi çıxıb, ayvu eləyib, sonra da üzür istəyib, poxuyub, böyük qardaşı. Qulaq az, gönlə deyirəm sənə, eşdirsən, mən sənə bir dənə söyləyəm. Sən bir dənə yaxşı maraqlar. Mən, qulaq az. Sən o yerin var, Naxçıvanlı, bir dənə mən sənə fikrimi deyim də, Üçlük Mədətov var, Naxçıvanlı. Sən mənə nəsə söhüş elədin də, ha? Yox, sən biraz qabaq nəsə, mən dedim, əbi elə deyil, nəsə bir də asqar bitindi bir söz. Deyirəm ki, sən mənə bir dənə fikrimi çatdırmağa imkan ver. Deyirəm, sənə yerin var, yerin. Üçlük Mədətov. Ha, tanıyıram, ha. Deyirəm ki, rəisi, bir adım varsa, denə, qulu ilə səni 16-da... Sənə bir daha söz deyim, sənə bir daha söz deyim, bax məni tanıyırsan düzdür. Bax qulağa Məhəmməd Əl dedim. Sən tanımıram, yox. Ha tanımırsan tanı da qulağa. Ha tanı da qulağa. Yox tanı da mən sənə tanı. Tarzan gelibsən tanışlıq verim də sənə. Mənim adım Məhəmməd Əldir, familiyam qəriblidir. Özüm jurnalistəm, amma həyatın gəlişindən, gedişindən hər tərəfli məlumatım var və həyatı da yəni bütün qalmaqalları ilə, keçmə-keçləri ilə kişi kimi yaşamışam. Başa düşdün nətər? Ha, hər şeydən də məlumatım var. Qulaq as. Sən mənə zəng edirsən. Hazırlayın, yaxşı, qulaq as. Hazırlayın.
Ha Mehmet Garipli, Mehmet Ali. Ha, sen bana gönle deyirəm. Sən mənə indi sən səninlə maraqlandır. Bir dənə deyən, səninlə maraqlandır. Bir dənə deyən, ondan sonra bu bir dənə sənə sual verəcəm. Bir dənə sənə sual verəcəm. Ondan sonra mən maraqlandıracağım şey deyəcəm. Bu çeşmə deyirsən. Bax bu boyda şeydir. Bu azər sayt rəhbərsən də düzdür. Aha. Ölkədə baş verən qəhbərlikləri Ölkədə baş yaxşı proseslərdə baş verir də tərbiyəli danış da. Biz söyüşlə danışmırıq ki. Ölkədə olan negativ. Dəqiqədə baxmıram birinci, qulaq as. İkincisi də eşitsən mən deyirəm. Mən həmişə deyim. Mən ya kimdənsə dostluq edirəm axıra qədər ya da düşmənçilik edirəm. Sən kimsən, haranı, nəyisən bilmirəm ki, mənlə belə yekəyicə danışsan. Mən kərruyam, nə bilim Naxçıvanlıyam. Adil Əliyə verib Fransadan qomarmışıq biz. Qardaş, gör nə deyirəm, məsələn, sənə deyirəm ki... Yoxa sən də qul kimi qabağıma qoyun belə qəhv eləyim, ha? Başa düşmədim, nə xox çağırsın ki? Düşmədim. Səsimi yazırsan yaz. Deyirəm sənə də qul kimi bilət. Göndərim cəhənnəmə. Kimi? Sən? Sən? Sual verirəm sənə. Sənə mən sual verirəm. Nə istəyirsən? Aha, nə istəyirsən sən? Nə istəyirəm? Deyirəm açıqlama vermişsən ki, şəhidin yazsın da. Aha, yavaş danış ha. Yavaş danış ha. Sən sənə. Sən az varız.